Şair, hökmdarın huzurundasan. Bunu sizsiz belə düşünürəm mən. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Yana göylərdədir şair xəyalım. Əzəldən hüdudu yoxdur kəmalın. Çox gözəl, çox gözəl. İnanın ki mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin bu saatı ulduz o ay sizə tapşırılsın bugündən gərək. Ancaq bir şərtim var. Buyurun görək. Gərək fars dilində yazsın sənətkar. Farsın öz qüdrətli şairləri var. Bizim bu dağların oğluyam mən də. Az-az uydururam yeri gələndə. Yaxşı, gəlal götür bu inadından. Bu qədər naşükür olmasın insan. Aldada bilməmiş dünyanın barı, bir məslək eşqi ilə yaşayanları. Mən illər bağında azad bir uşaq. Mənsəbə, şöhrətə satılmamışam.